Hello everyone, hoş gördük sizlere. Bu defaki dersimiz Lesson 24, ders 24. dersi ve 2. sınıfdı. Ve baxaq bu defa nədir? Orders, yəni əmrlər. touch, gördüğünüz kimi toxunur. Touch, toxunmaq. Smell, ilə, qoxula. Listen, qulaq as, dinlə. Point, göstər, işarə et. Stamp, yəni ayağını yerə vur. Clap, əl çal. Jump, tullan. Bəli, yəni bu əmrlərdir. Və uşağı əgər demək istəsək, deyə bilərik. Touch your shoulder. Və yaxud da touch your nose. Burada isə gördüyünüz kimi artıq çalışmalardır. Və burada biz başqa cürdə deyə bilərik. Misal üçün, show me your shoulder. Yəni, fərqi nədir? Touch deyəndə, yəni toxun deyirik. Çinivə toxun. Touch your shoulder. Amma show me your shoulder mənə çinivi göstər. Show göstər mənasındadır. Və bu çalışmada gördüyünüz kimi, yəni 3 dənə verir. Hansıdır deyə səndən soruşur. Təbii ki, burada nə smell, nə də look-dur. Yəni, baxmaq, burada nədir? Touch. Və burada da üçündən birini seçəcəyik. Burada təbii ki, smell deyil. Çünki görsünüz, qoxlamır, iyiləmir və clap də deyil. Bəli, burada pointdir, göstərir. Və bunu da sizə saxlayıram. Çünki çox asandır və ən azından heç olmasa birini özünüz eləyin. Və burada birləşdirmək lazımdır. Hansı-hansına uyğun gəlirsə, biz onu tapmalıyıq. Gördüyünüz kimi, burada clapdir. Yəni, bu uşağa biraz çətinliyi yarada bilərkən, burada kləpi nəyə aid eləyək? Amma burada, misal üçün, listen, qulaq az, nə? Misal üçün, dilinə nəyə dinləyə bilərik? Musiqini. Sonra, burada smell, görürsünüz, qoxluyur, iyiləyir. Nəyi? Flower, gülü, bəli. Sonra, jump, harada tullanmaq olar? Bəli, gördüyünüz kimi, bu oyunda jump əsas roldu. Və point ilə clap qaldı. Təbii ki, point burada globusda olacaq. Çünki globusda uşaqlar nəyisə göstərirlər, point. Və əl çalmaq da qalır buna. Bəli, yəni burada uşaqlar musiqi ifa edir və o zaman biz əl çalırıq clap. Bəli, bir-birini birləşdiririk onları. Burada isə deyir ki, hamısına bax, yəni özündə. Misal üçün, burada görsünüz, gözünü göstərir və yaxud da fərq etməz, gözünə toxunmaq. İkisini də demək olar. Misal üçün, touch your eye. Gözünə toxun və yaxud da ki, göstər. Show me your eye. Gözünü mənə göstər. Burada da qulağına touch your ear. Qulağına toxun və yaxud da show me your ear. Qulağını mənə göstər. Touch your nose. Burnuna toxun və yaxud da show me your nose. Burada da ağzı hər halda göstərir. Touch your mouth və yaxud da show me your mouth. Bəli, dərsimiz çox asandır. Gördüyünüz kimi, burada mən sözlərdə göstərim sizə. Touch, toxunmaq. Clap, əl çalmaqdır. Yəni, burada əsasən məsdər kimi yox, əmr kimi verdiyinə görə, indi əmr kimi deyək. Touch, toxun. Clap, əl çal. Smell, qoxla və yaxud da ilə. Point, göstər və yaxud işarə et. Look, bax. Listen, qulaq as. Jump, tullan. Stamp, ayağını yerə vur. Gördünüz ki, burada 3 nöqtələr qoymuşam və üzərində həm misal yazmışam, həm də sizdə başqa sözlər qoya bilərsiniz. Touch your nose, bir yaxud dediyim kimi, bir yaxud da show me your head, göstər. Show göstərdə, touch isə toxun. Bəli, bu dəfəki dərsimizdə bu qədər. Sualınız olsa şərhdə yaza bilərsiniz. Goodbye, see you.